Qoç. Biznes sferasında yaxşılığa doğru dəyişikliklər mümkündür. İş nəzərə çarpacaq dərəcədə asanlaşacaq, bir çox çətinliklər keçmişdə qalacaq. Rəhbərlik və biznes tərəfdaşları ilə vacib məsələləri müzakirə edə, hətta çox tələsməsəniz, perspektivli müqavilələr bağlaya biləcəksiniz. İradə gücü, dözümlülük və əzmkarlıq istənilən çətinliyin öhdəsindən gəlməyə kömək edəcək. Ona görə də vacib məsələləri sonraya qoymamalısınız. Bir çox problemləri həll edəcək, mürəkkəb danışıqları uğurla aparacaq və qarşılıqlı fayda üçün hamı ilə razılığa gələ biləcəksiniz. Nüfuzlu insanlarda xoş təəssürat yarada və onlardan dəstək ala biləcəksiniz. Gün ortadan sonra diqqətiniz biraz yayınacaq. Yeni layihələrə başlamamalısınız, başladığınız işi bitirmək və biraz dincəlmək daha yaxşıdır. Tam sevdiyiniz şəkildə davranaraq uğur qazanmaq şansınız olacaq, qətiyyətlə və tez. Hər şey dərhal nəticə verməyəcək, amma hansı maniyələrlə üzləşməyinizdən asılı olmayaraq başladığınız işi tərk etmək ağlınıza belə gəlməyəcək. Günün ikinci yarısı xüsusilə maliyyə baxımından uğurlu olacaq. Gözlənilməz pul axını və sərfəli sövdələşmələr mümkündür. Romantik münasibətlər sahəsində müsbət tendensiyaların təsiri də nəzərə çarpacaq, lakin yenə də o qədər də əhəmiyyətli olmayacaq. Səbirli olun, vaxt ayırın və sərt sözlərdən çəkinin, onda hər şeyin öhdəsindən uğurla gələcəksiniz. Dəyər verdiyiniz, sayğı bəslədiyiniz insanın könlünü qırmayın. Yaranmış situasiyanı sakit şəraitdə tələsmədən təhlil edin. Effektiv fəaliyyət taktikası hazırlayın. Belədə bir çox problemləri çözə bilərsiniz, bəzi qoçlar rəhbərlikdən layiqli dəstək ala biləcəklər. Əməkdaşlıq təklifləri istisna edilmir. Bürcün bəzi nümayəndələri çox perspektivli layihələr üzərində işləməyə başlayacaqlar. Yaxınlarınızla ünsiyyət zamanı münaqişələrdən qaçın, bugün xırda məsələlərdə fikir ayrılıqları ehtimalı yüksəkdir. Ancaq nəzakət və incəliyiniz ciddi mübahisələrdən qaçmağa kömək edəcək, şəxsi sahədə işlər daha yaxşı olacaq. Anlaşmazlıqlar keçmişdə qalacaq və yerini harmoniya, anlaşma və qarşılıqlı dəstək alacaq. Ailə tədbirləri, dostluq görüşləri və romantik görüşlər də yaxşı keçəcək. Bəzi qoçları xoş sürprizlər gözləyir. Buğa. İşgüzar münasibətlərdə təmkinli olmaq vacibdir. Ehtiyatlı olmasanız, pis təsir altına düşmək və ya yerinə yetirilməsi son dərəcə çətin olacaq öhdəliklər götürmək riskiniz var. Müstəqil iş sizə əhəmiyyətli uğurlar qazanmağa kömək edəcək. Yaradıcı peşələrin nümayəndələri təbiətin onlara bəxş etdiyi istedad və qabiliyyətlərdən tam istifadə etməyə imkan verəcək təkliflər alacaqlar. Peşəkar bacarıqlarınız və sağlam düşüncəniz bugün xüsusilə faydalı olacaq. Siz irimiqyaslı layihələrin həyata keçirilməsinə başlamaq üzrəsiniz, ona görə də üzərinizə çox çətin vəzifələr düşəcək. Rəhbərlikdən və daha təcrübəli həmkarlardan məsləhətlər alın, bu ümumi işə fayda verəcək. İşlə məşğul olan buğalar tərəfdaşlarla ən sərfəli şərtlərlə danışıqlar apara biləcəklər. Hakimiyyət orqanları ilə qarşılıqlı əlaqə də uğurlu olacaq. Yəqin ki, istirahət etmək, yaxınlarınızla vaxt keçirmək və ya sevdiyiniz bir işlə məşğul olmaq istəyəcəksiniz. Bir çox buğaları gün ortadan sonra xoş sürprizlər gözləyir. Köhnə və yeni tanışlarla ünsiyyət qurmaq, bəzi ailə tədbirlərində iştirak etmək üçün əlverişli zamandır. Hər ikinizin bəyəndiyi bir yer seçsəniz, romantik görüş də yaxşı keçəcək. Anı dəyərləndirin, çoxlu uğurlu imkanlarınız olacaq. Öz fikrinizi başqalarına çatdıra və etibarlı həmfikir insanlar qazana biləcəksiniz. Düzgünlüyünüz hər kəsin xoşuna gəlməyəcək, lakin bir çox məsələləri tez başa düşməyə imkan verəcək. Fikirlərinizi yayındırmayın, plana əməl edin, o zaman gələcək uğurun əsasını qoya biləcəksiniz. Günün ikinci yarısı daha az əlverişli olacaq. Diqqəti cəmləmək və düzgün qərarlar qəbul etmək çətinləşəcək. Əksər buğa bürcü nümayəndələri özlərindən çox şey tələb etməməlidir. Yaxın dostlar və ailə üzvləri asanlıqla dəstək verəcəklər, yaxınlarınızla münasibətlər ahəngdar şəkildə inkişaf edəcək, ümumi problemləri həll etmək üçün birləşə biləcəksiniz. Başqa şəhərlərdə və ölkələrdə yaşayan qohumlarla anlaşmaq bir qədər çətin olacaq. Sevdiyiniz insanla bəzi vacib məsələləri müzakirə etmək lazımdırsa, bunu telefonla və ya ani messengerlərdən istifadə etməklə deyil, şəxsən etmək daha yaxşıdır. Bu şəkildə bir-birinizi daha tez başa düşəcəksiniz. Əkizlər. Yeni imkanlar və xoş sürprizlər günüdür. Çox şey gözlədiyinizdən də yaxşı olacaq. Yeni işlərdə uğur ehtimalı var, xüsusilə iftiracılıq və təfəyyül tələb olunan yerlərdə yaxşı iş görəcəksən. Uzaqdan gələn xoş xəbərlər şəxsi biznesini inkişaf etdirməklə məşğul olan əkslər bürcünə sevinc bəxş edəcək.
Pis niyetli insanlarla belə ümumi dil tapmaqda yaxşı olacaqsınız. Cazibədarlığınızdan istifadə edin, sizin üçün çoxlu qapılar açacaq. Bir çox əkizlər nüfuzlu insanlarla faydalı əlaqələr qura biləcəklər. İşgüzar münasibətlərin romantik bir dönüş alması ehtimalı var bir dəfəlik, lakin nəzərə çarpan nağd pul daxil olmaları istisna edilmir. Heç vaxt qarşılaşmadığınız bir sıra məsələləri tez həll edəcəksiniz. Hər şeyi tək başına etməyə çalışmayın, həmkarların və ya dostların köməyi çox faydalı olacaq. Ən iddialı və cəsarətli planları həyata keçirməyin vaxtıdır. Əvvəllər müdaxilə etməyə çalışanlar da sizə kömək etməyə hazırdır. İntuisiya sizə bu cür müttəfiqlərə nə dərəcədə etibar edə biləcəyinizi söyləyəcək. Bu yaxınlarda sizi incidən insan vəziyyəti düzəltməyə çalışacaq. Şəxsi münasibətlərdəki gərginliyi aradan qaldırın. Peşəkar fəaliyyət müstəvisindəki maniyələrlə sədləri dəf etmək olar. Təxəyyülünüzü və məntiqinizi işə salın. Problemlərin orijinal həlli ənənəvi metodlarla müqayisədə daha effektivdir. Uzun müddətdir davam edən fikir ayrılıqları dərhal olmasa da unudulacaq. Günün ikinci yarısı diqqətinizi ev işlərinə cəmləməyə imkan verəcək. Bu vaxt alış-veriş üçün münasibdir. Həm sizi, həm də yaxınlarınızı sevindirəcək şeyləri səhvsiz seçəcəksiniz. Sənədlərinizi qaydasına salın, səhvləri düzəldin, bütün vacib məlumatları yenidən yoxlayın. Siz emosional sabitlik nümayiş etdirə və hətta çətin və ziddiyyətli həmkarlarınıza belə yanaşma tapa biləcəksiniz. İşlə məşğul olan əkizlər yeni tərəfdaşlarla uğurlu danışıqlar aparacaqlar, düşünülməmiş xərclərdən qaçın, impulsiv alışlar sizə sevinc gətirməyəcək. Axşamı tək və ya ailənizlə keçirmək daha yaxşıdır. Gündəlik problemlərin həllinə biraz vaxt sərf etməli olacaqsınız, lakin bu əhvalınızı pozmayacaq. Ola bilsin ki, köhnə dostlar ziyarətə gəlsinlər və gözəl vaxt keçirəcəksiniz. Xərçəng. Perspektivli gün. Parlaq peşəkar qələbələr qazanmaq, rəqiblərinizdən üstün olduğunuzu sübut etmək, mürəkkəb və vacib layihələrdə işinizdə irəliləmək şansınız olacaq. Həmkarlar və rəhbərliklə fikir ayrılıqları mümkündür, lakin hamının sizin haqlı olduğunuzu etiraf etməsi çox vaxt aparmayacaq. Gün həm işgüzar, həm də şəxsi ünsiyyət üçün əlverişli olacaq. Görüşlər, müzakirələr və danışıqlar uğurlu olacaq. Təşəbbüs göstərməkdən, təkliflər verməkdən və ideyalarınızı müdafiə etməkdən çəkinməyin. Biznesə yanaşmanız çoxlarının xoşuna gələcək. İşgüzar səfərə çıxan xərçənglərin yolu asan olacaq, cazibədarlığınız ətrafınızdakı hər kəsə aydın olacaq, romantik münasibətin başlanğıcı istisna deyil. Amma onlar istədiyiniz qədər sürətlə inkişaf etməyəcək, planlaşdırılmamış səfərlər və gözləmədiyiniz görüşlər mümkündür. Talı sizi əvvəllər həyatınızda çox mühüm rol oynamış bir insanla qarşılaşa bilər. Münasibətləri bərpa etmək şansı olacaq. Bununla belə çox şey sizin təşəbbüs göstərməyə, ilk addımı atmağa və ya səhvlərinizi etiraf etməyə hazır olub olmamağınızdan asılıdır. Rutin işlərin öhdəsindən yaxşı gələcəksiniz, onlar xüsusilə yorucu görünməyəcək. Böyük ideyalar gün ortadan sonra yarana bilər, lakin onların həyata keçirilməsi üçün əlverişli məqam biraz sonra gələcək. Artan cazibə və optimist münasibət sizə çox səy göstərmədən istənilən problemin öhdəsindən gəlməyə imkan verəcək. Ətrafınızdakılar sizi həvəslə yarı yolda qarşılayacaq, kömək təklif edəcəklər. Bir çox xərçənglər gəlirlərində cüzi artım yaşayacaqlar. Müxtəlif insanlarla danışıqlarda uğur qazanacaqsınız, günün ikinci yarısı ünsiyyət üçün əlverişlidir. Təcrübəli dostlarınız və ya qohumlarınızla məsləhətləşin, şübhəsiz ki, faydalı məsləhətlər alacaqsınız. Həmkarlarınızdan və ya çoxdankı dostlarınızdan biri ilə romantik hekayənin başlaması ehtimalı var. Şir. Gün çətin və gərgin keçəcək, bəzi gözlənilməz hadisələr və ya xoşa gəlməz sürprizlər olmadan baş verməsi ehtimalı azdır. Xüsusilə yeni bir işə başlasanız, sakit qalmaq sizin üçün çətin olacaq. Yolda çətinliklər yarana bilər, onları necə aradan qaldıracağınız dərhal aydın olmayacaq və ətrafınızdakılar istənməyən və olduqca axmaq məsləhətlər verəcəklər. Sizi güc və ilham dalğası gözləyir. Məqsədlərinizə çatmaq asan olacaq. Xoş emosional əhval-ruhiyyə hər hansı kiçik çətinliklərin öhdəsindən gəlməyə kömək edəcək, planlaşdırılmamış maliyyə gəlirləri ehtimal olunur. Həm həmkarlarla, həm də sevdiklərinizlə vacib məsələləri müzakirə etmək üçün yaxşı dövrdür. Bir çox şirlər əməkdaşlığa və ya uzun müddətli dostluğa çevrilə biləcək gözlənilməz tanışlıqlara sahib olacaqlar. İşgüzar münasibətlər romantik münasibətlərə çevrilə bilər, çox şey yaxşı nəticə verəcək, buna görə də bəzi çətin işlərin öhdəsindən gələ bilərsiniz və ya əvvəllər alınmayan bir işə qayıda bilərsiniz.
Səyləriniz sayəsində başqalarının bacara bilmədiklərinin öhdəsindən asanlıqla gələcəksiniz. Daha sonra ehtiyatlılıq və detallara diqqət tələb edən daha çətin bir dövr olacaq. Qərar verməkdə tələsməmək daha yaxşıdır. Yeni, daha maraqlı işlərə başlamaq olar. Faydalı tanışlıq baş tutacaq. İşdə həmkarlarla münasibətləri normallaşdırmaq şanslarını əldən verməyin. Diqqətli və səlis davranın. Yardıma ehtiyac duyan insana kömək edin, vəziyyəti başa düşmək və ən yaxşı şəkildə necə davranacağınızı anlamaq üçün sizə biraz vaxt lazımdır. Köhnə tanışlardan məsləhət ala bilərsiniz, onların biliyi və təcrübəsi sizin üçün faydalı olacaq, səbirli, nəzakətli və incə olacaqsınız. Bu, ünsiyyətdə çox faydalı olacaq və hər hansı bir döyüşən tərəfləri barışdırmağa kömək edəcək. İşgüzar tərəfdaşlarla ünsiyyət ahəngdar olacaq və istədiyiniz nəticəni verəcək. Rəhbərlik və nüfuzlu insanlar təşəbbüslərinizi və konstruktiv təkliflərinizi dəstəkləyəcəklər. Gün bahalı alış-veriş etmək üçün əlverişlidir, lüks mallar ala bilərsiniz, yeni münasibətlərə açıq olan şirlər üçün axşamı ictimai tədbirdə və ya böyük əhatədə keçirmək daha yaxşıdır. Perspektivli tanışlıqlar edə və sadəcə yaxşı vaxt keçirə biləcəksiniz, yaxınlarınızla ünsiyyət sizə sevinç bəxş edəcək, gün ərzində onların dəstəyini hiss edəcəksiniz. Gözlənilməz hədiyyələr və xoş sürprizlər mümkündür. Qız İş üçün ideal gündür, rəqibləriniz üzərində qeyd şərtsiz qələbə qazana və kariyerə nərdivanına qalxa biləcəksiniz. Bununla belə, rəhbərliyin və nüfuzlu insanların dəstəyinə arxalanmamalısınız. Bugün xüsusilə sadə olacaqsınız. Bu, işgüzar problemlərin həllinə kömək edə bilər və ya həmkarlarla münasibətləri bir az düzəldə bilər. Buna görə dürüst olun, amma incəlik haqqında unutmayın. Güc artımı hiss edəcəksiniz və böyük işlərin öhdəsindən gələ biləcəksiniz. Qərarlarınız haqqında diqqətlə düşünün və sağlam düşüncədən istifadə edin, o zaman gələcək üçün əlzəmin yaradacaqsınız, qeyri-rəsmi ünsiyyət gücünüzü bərpa etməyə və pozitiv olmağa kömək edəcək. Bəzi gözlənilməz hadisələr və xoş sürprizlər ola bilər. Plana uyğun hərəkət edə bilməyəcəksiniz. Yolda improvizasiya etməli olacaqsınız. Bununla belə, gərgin anlar və ixtişaşlar mümkündür. Sizi başa düşən və dəstəkləyənlərlə daha çox vaxt keçirməyə çalışın. Səhv addımlar ataraq sonrakı acı təcrübədən bəhrələnmək ən yanlış yoldur. Müttəfiqlər və dostlar sizə maraqlandığınız suallara cavab tapmağa yardım edəcəklər. Ola bilsin ki, siz uzun izahatlardan və əsaslandırmalardan qaçaraq, sadəcə olaraq ruhunuzda olanlar barədə danışmaq istəyəcəksiniz. Belə anlarda yaxınların dəstəyi əvəzsizdir, artan həssaslıq digər insanların gizli motivlərini anlamağa kömək edəcək. İstənilən çətin vəziyyətdən optimal çıxış yolunu tapa biləcəksiniz. İlham dalğası sizə enerji verəcək və hətta cəsarətli ideyaları həyata keçirməyə imkan verəcək. Bununla belə, başqalarına güvənməyə tələsməyin, onlardan bəziləri sizdən üstün olmağa çalışa bilər, evdəki problemləri həll etməli olacaqsınız. Ailə üzvləri ilə xırda fikir ayrılıqları ola bilər, lakin bu, ciddi mübahisəyə səbəb olmayacaq. Yeni romantik maraq sizi həyatdakı dəyişikliklər haqqında ciddi düşünməyə vadar edəcək. Lakin əvvəlki öhdəliklər ideyalarınızı dərhal həyata keçirməyə mani olacaq. İstədiyinizi əldə etməyin həmişə mümkün olmadığını qəbul etməyə dəyər, lakin bəyəndiyiniz planları həmişəlik unutmaq üçün heç bir səbəb yoxdur. Tərəzi Gün yeni şeylər öyrənmək, üfüqlərinizi genişləndirmək və yüksək səviyyəli həmkarların təcrübəsindən öyrənmək üçün münasibdir. Sizi həyata keçirmək üçün geniş bilik tələb edən maraqlı vəzifələr gözləyir. Səhvlər mümkündür. Ancaq özünüzə çox güvənməsəniz və təcrübəli insanların məsləhətlərinə qulaq assanız, o zaman ciddi səhvlərə yol verməyəcəksiniz. Günün əvvəlində eyni anda bir neçə işin öhdəsindən gəlməli olacaqsınız. Ancaq bu sizi incitməyəcək. Əldə olunan nəticələr sizi sevindirəcək və başqalarını heyran edəcəkdir. Bəzi tərəzilər rəhbərlikdən layiqli dəstək alacaqlar. Liderlik keyfiyyətlərini nümayiş etdirmək və həmkarlarının gözündə nüfuzunu gücləndirmək imkanınız olacaq. Siz nəinki əyləncəcəksiniz, həm də yeni bir şey öyrənə biləcəksiniz. Kiçik şeylərə diqqət yetirmək və heç nəyi gözdən qaçırmamağa çalışmaq vacibdir. Pis gün deyil, amma yenə də onu buludsuz adlandırmaq olmaz. Öyrəndiyiniz gözlənilməz hadisələr, qəribə xəbərlər, təəccüblü təsadüflər taleyin ipuçları ola bilər, planlaşdırılmamış səfərlər də daxil olmaqla uğurlu səfərlər mümkündür. Bir çox tərəzi həm mənzərənin dəyişməsindən, həm də haqqında çox eşitdikləri yerləri ziyarət etmək fürsətindən ilhamlanacaq, gün vacib məsələlərin müzakirəsi üçün münasibdir.
Düzgün ton ve sözleri tapmak çok çekmeyecek. Hem köhne tanışlarınızla hem de bu yakınlarda ilk defa görüştüğünüz insanlarla ünsiyet kurmak asan olacak. Ulduzlar xüsusilə ictimai çıxışlarla məşğul olan tərəzilər üçün əlverişli olacaq. Evdə xırda problemlər yarana bilər, lakin siz onların öhdəsindən tez gələcəksiniz. Yaxınlarınızla bəzi köhnə planları həyata keçirmək şansı yaranacaq. Ailə tərəziləri qohumlarından biri ilə bağlı gözəl xəbərlər alacaqlar. Yaşlı qohumlarla anlaşmaq həmişə asan olmayacaq və dostlarınız həmişə hərəkətlərinizin motivlərini başa düşməyəcəklər. Ancaq sevdiyiniz insandan ehtiyac duyduğunuz qeyri-məhdud mənəvi dəstəyi ala bilərsiniz. Əqrəb. Heç yerə tələsməməyə çalışın və əvvəllər qurduğunuz planlara sadiq qalın. Bu taktika sizə bir çox sahələrdə təsirli uğur qazanmağa imkan verəcək. Bugün işgüzar danışıqlar, dövlət rəsmiləri ilə görüşlər, müqavilələr bağlamaq üçün münasibdir. Yeni bir şey etmək və ya artıq tanış olan şeylərə yaradıcı yanaşmaq istəyəcəksiniz. Bütün ideyalar həyata keçirilməyəcək, lakin ümumilikdə gün yaxşı keçəcək. Bir çox əqrəblər başqalarına tez bir zamanda yanaşmaq, hətta adətən ünsiyyətə meyilli olmayan və təmaslardan qaçan adamlarla belə anlaşmaq bacarığına ehtiyac duyacaq. İstənilən səyahət gözlənilənden daha uzun çəkə bilər. Yol boyu bəzi zəhlətökən anlaşılmazlıqlar da mümkündür. Bununla belə heç bir ciddi problem yaranmayacaq və hər şeyin necə getdiyi sizi qani edəcək. Gün pis deyil, amma sürprizlərlə doludur. Onlar səni həmişə xoşbəxt etməyəcəklər. Ola bilər ki, planlarınızı dəyişməli, çoxdan gözlənilən görüşü təxirə salmalı və ya maraqlı tədbirdə iştirakdan imtina etməli olacaqsınız. Bundan çox narahat olmamağa çalışın, yaxınlıqda məsləhətləşə biləcəyiniz insanların olması yaxşıdır. Gözlənilməz mənbədən gəlir əldə edilməsi istisna deyil. Unutduğunuz köhnə borcu qaytaracaqlar, uzun müddətdən bəri rəğbət bəslədiyiniz insanı görüşə çağıra bilərsiniz. Ailə üzvləri və yaxınlarınızla ünsiyyət sizdə xoş təəssüratlar yaradacaq, öz təcrübəniz düzgün qərar vermək üçün kifayət etməyə bilər, gününüzü vacib işlərlə başlamayın. Diqqətinizi əsas şeyə cəmləmək və xırda şeylərlə diqqətinizi yayındırmamaq sizin üçün çətin olacaq. Həmkarlar və ya tərəfdaşlarla qarşılıqlı anlaşmaya nail olmaq da çətin olacaq. Münasibətlərə zərər verməmək üçün duyğularınızın öhdəsindən gəlməyə çalışın, bir az səy göstərsəniz, günün ortasına qədər əhvalınız yaxşılaşacaq, ictimai həyatda aktiv iştirak çoxlu xoş tanışlıqlar vəd edir. Romantik maraq da mümkündür. Səfərlərə çıxan əqrəblər daha diqqətli olmalıdırlar, burada bezdirici hadisələr və uğursuz təsadüflər mümkündür. Ox atan. Əla gün. Çətin işlərin öhdəsindən yaxşı gəlmək və ən çətin problemlərin həllində irəliləyiş əldə etmək şansı olacaq. Keçmişdə verdiyiniz vədləri yerinə yetirəcəksiniz və bu, əvvəllər sizi kiçik hesab edən insanların hörmətini qazanmağınıza kömək edəcək. Və intuisiya sizə çətinlikləri tez aradan qaldırmaq üçün necə hərəkət edəcəyinizi söyləyəcək. Gün ünsiyyət üçün xüsusilə əlverişlidir. Hətta mübahisəli məsələlərdə ciddi səy göstərmədən razılaşmaq mümkün olacaq. Danışıqlar yaxşı gedəcək. Bağlanan sövdələşmələr sərfəli olacaq. Əlavə maliyyə gəlirlərini istisna etmək olmaz, lakin xərclər hələ də diqqətlə nəzərdən keçirilməlidir. Bir çox oxatan başqalarında güclü təəssürat yarada biləcək. İşgüzar münasibətlərin romantikaya çevrilməsi ehtimalı var, yeni tanışlıqlar maraqlı təəssüratlar gətirəcək və uzun müddətli dostluğun başlanğıcı olacaq. Bəzi vacib problemləri necə həll edəcəyinizi başa düşəcəksiniz. Hər kəs düşüncə tərzinizi dərhal başa düşməyəcək, buna görə də səbirli olun və sadə şeyləri bir neçə dəfə izah etməyə hazır olun. Bəzi oxatanlar xırda şeylərə görə qəzəblənəcəklər, lakin bürcün əksər nümayəndələri emosiyalarının öhdəsindən gələ biləcəklər, günün ikinci yarısı isə başgicəlləndirici uğur vəd etmir. Ailədə bəzi xoş hadisələr və qohumlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Nə qədər irəli getsəniz, bir o qədər çox yeni iş və tapşırıqlarınız olacaq, ancaq hər şeyin öhdəsindən gələcəksiniz. Planlaşdırdığınızdan da çoxunu idarə edəcəksiniz, evdə həmişəkindən daha çox narahatlıq olacaq. Planlaşdırılmamış xərclər ehtimal olunur, məişət cihazlarının dəyişdirilməsi və ya təmiri tələb oluna bilər. Zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Sizi ən yaxın adamlarınızın əhatəsində çox xoş axşam gözləyir. Əvvəllər gərgin olan münasibətləri yaxşılaşdıra, mübahisədə olduğunuz insanlarla barışa biləcəksiniz. Yeni tanışlarınız sizi dərhal bəyənəcəklər. Ancaq şübhəli şəxslərlə əlaqə saxlamaq riski var, ona görə də diqqətli olun. Oğlaq.
Özünüz xırda şeylərdən narahat olmayacaqsınız və yaxınlarınızın bunu etməsinə icazə verməyəcəksiniz. İş problemlərinin öhdəsindən tez gələ biləcəksiniz. Nümayiş etdiyiniz işgüzar keyfiyyətlər ən yüksək qiymətləndiriləcək. Ola bilər ki, çox nüfuzlu insanlar onlara diqqət yetirsinlər və sizə əməkdaşlıq təklif etsinlər. Səhər ciddi və vacib bir işə diqqəti cəmləmək çətin olacaq. Xırda işlər sizi işinizdən yayındıracaq və sizi əsəbləşdirəcək. Gününüzü sadə və tanış işlərlə başlayın. Tədricən vəziyyətiniz normallaşacaq, sonra daha vacib məsələlərin həllinə keçə bilərsiniz. Sağlam düşüncənizi köməyə çağırın ki, ciddi və ya təsadüfi səhvlərdən qaça biləsiniz. Ailəli oğlaqlar sevdikləri insandan anlayış axtarmalıdırlar. Sizi narahat edən şeylər haqqında danışın. Sizə lazım olan dəstəyi və bəzi faydalı məsləhətləri alacağınızdan əmin olun. Bugün ulduzlar sizin tərəfinizdə olacaq. Onların dəstəyi ilə siz öz peşəkar sahənizdə çox şeyə nail olacaqsınız. Bəzi oğlaqlar çoxdankı rəqiblərini tərk silah etmək və gizli düşmənləri üzə çıxarmaq üçün bir yol tapacaqlar. Bürcün demək olar ki, bütün nümayəndələri kiçik təfərrüatları yadda saxlamaq və başqalarının gözdən qaçırdığını fərq etmək qabiliyyətindən faydalanacaqlar. Ola bilər ki, günün ikinci yarısında şəxsi münasibətlərlə bağlı mühüm qərarlar qəbul etməli olacaqsınız. Bu o qədər də çətin olmayacaq, çünki zamanla intuisiyanıza diqqət yetirəcəksiniz, çox uğur qazanacaqsınız. Böyük miqdarda iş xırda şeylərə səpələnməyə imkan verməyəcək. Uzun müddətdir təxirə salınmış, yığılmış işlərin öhdəsindən gələ biləcəksiniz. Emosiyaların partlayışlarından çəkinin, onlar uğurunuza mani ola bilər, axşam saatlarında ev işlərinə vaxt ayırmalı olacaqsınız. Hər şeyin öhdəsindən gələcəksiniz, ancaq gözlədiyinizdən daha çox enerji sərf edəcəksiniz. Ailənizdən və dostlarınızdan kömək istəməkdən çəkinməyin, yəqin ki, rədd edilməyəcəksiniz. Günün emosional fonu çox yaxşıdır, yaxınlarınızla ünsiyyətdən həzz alacaqsınız, romantik və ailə münasibətləri yaxşılaşacaq. Siz cazibədar, şirin və mehribansınız. Sadəcə hadisələrin öz axarı ilə getməsinə icazə verin. Dolça. Bugün bəzi çətinliklər yarana bilər, amma ümidsizliyə qapılmaq lazım deyil. Qohumlarınızın və sevdiyiniz insanın köməyinə arxalana bilərsiniz və dostlarınız onlardan bir şey istəsəniz, yəqin ki, imtina etməyəcəklər. Beləliklə, bütün çətinliklərin öhdəsindən tək gəlməyə ehtiyac yoxdur. Qətiyyət və əzmkarlıq bir çox vacib problemləri həll etməyə kömək edəcək. Toplanmış təcrübə və işgüzarlıq başqalarının məsləhətindən daha faydalı olacaq. Çoxlarını haqlı olduğunuza inandıra və əvvəllər müntəzəm olaraq toqquşduğunuz insanların rəğbətini qazana biləcəksiniz. Önəmsiz söhbətlər və dedikodularla diqqətinizi yayındırmamağa çalışın. Spontan satın almalardan və lazımsız xərclərdən çəkinin. Xərcləmədə ehtiyatsızlıq maliyyə çətinliklərinə səbəb ola bilər. Sevdiklərinizlə qarşılıqlı anlaşmaya nail olmaq asan olmayacaq. Ən cəsarətli planlarınızı reallaşdırmaq, niyyətinizi həyata keçirmək şansları var, yeni tanışlıqlar istisna deyil. İlk dəfə gördüyünüz insanla dil tapmağa can atın. Bələd olduğunuz insanlarla tərəfdaşlıqda diqqətli davranın. Sevdiyiniz insanla mübahisə ehtimalı yüksəkdir, çox işiniz olacaq. Yalnız öz problemlərinizi həll etməyə deyil, həm də çətin vəziyyətə düşənlərə kömək etməyə hazır olun. Unutmayın, başqaları üçün etdiyiniz hər şey sizə də fayda verəcək. Bürcün digər nümayəndələri son dərəcə dəyərli məlumatlar alacaqlar. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək. Çox xoş gün olacaq. Bir çox iş məsələsini gözlədiyinizdən daha asan və tez həll edəcəksiniz. Ancaq səhv etməmək üçün işə ciddi bir münasibət saxlamaq vacibdir. Konsentrasiya və təfərrüata diqqət tələb edən fəaliyyətlərlə məşğul olmayın və mühüm sənədlərə imza atmaq məsləhət deyil. Ancaq başqaları ilə danışıqlar aparmaq asan olacaq. Romantik münasibətə yeni başlayan dolçalar çox tələsməməlidir. Ancaq axşamı sevdiyinizlə birlikdə keçirmək yaxşı fikir olacaq. Kariyerə yüksəlişi mümkündür. Uğurlu qərarlar sizi pis niyyətlilər üzərində qələbə və güclərin rəğbətini təmin edəcək. Dövlət qurumlarının nümayəndələri ilə təmaslar problem gətirməyəcək. Boş vaxtınızı faydalı keçirməyə çalışın, ev işlərini də unutmayın. Balıq. Bütün ümidlər gerçəkləşmir, ancaq kiçik uğursuzluqlar üçün çox narahat olmayacaqsınız. Bu uğur qazanmaq üçün kifayət edəcəkdir. Biznesə ciddi yanaşma sizə rəqibləriniz üzərində üstünlük əldə etməyə və pis niyyətli insanları tərk silah etməyə kömək edəcək. Bəzi balıqlar maraqlı iş təklifləri alacaqlar.
Səhər olduqca həyəcanlı olacaq, gərgin anlar mümkündür. Ətrafınızdakı insanlar xırda şeylərlə sizi narahat edəcək və diqqətinizi yayındıracaqlar. Nəticələri tamamilə sizdən asılı olan işlərə diqqət yetirin. Beləliklə, pozitiv münasibətinizi itirməyəcəksiniz və əhvalınızı pozmayacaqsınız. Bununla belə, vacib qərarlar qəbul etməmək daha yaxşıdır. Bugün rutin işlərin və sənədlərlə işləməyin vaxtıdır. Ev işləri diqqətinizi tələb edəcək, lakin ailə üzvləri bütün məsələlərin həllində həvəslə iştirak edəcəklər. Yeni münasibətə hazır olan balıqları gözlənilməz, lakin xoş tanışlıq gözləyir. Səyləriniz zəngin şəkildə mükafatlandırılacaq. Mümkündür ki, bəzi cəhdləriniz çox nüfuzlu insanların dəstəyini alsın. Onların sayəsində hədəflərinizə tez çatacaqsınız, yaxşı təəssürat yaratmaq asan olacaq, təbii və rahat davranmaq kifayətdir. Köhnə tanışlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ola bilər. Bir-birinizi daha yaxşı başa düşməyə başlayacaqsınız, həmkarlarınızla aktiv ünsiyyət qurmamalısınız, ortaq dil tapmaq sizin üçün çətin olacaq. Faydalı tanışlıqla yanaşı, sərfəli anlaşmaya nail ola bilərsiniz. Şəxsi münasibətlərdə də irəliləyiş istisna deyil. Dəyər verdiyiniz insanlarla ünsiyyətdə səmimi və qayğıkeş olun, hər şeyi özünüz etmək, başqalarına onlardan nə istədiyinizi izah etməkdən daha asan olacaq. Xərclərinizdə diqqətli olmalısınız, planlaşdırdığınızdan daha çox xərcləmə riski var, bir çox balıqlar faydalı bir bacarıq öyrənə biləcəklər. Alış-veriş sərfəli olacaq, yaxın dostlar və ya sevilən insanla ünsiyyət çətin gündən sonra təkan verəcək, günün ikinci yarısında ailə məsələlərinə fikir verməli olacaqsınız və buna sevinəcəksiniz. Yaxınlarınızın qayğısına qalmaq və çətin vəziyyətə düşənlərə dəstək olmaq imkanı olacaq. Romantik bir görüş məyus etməyəcək. Gözlənilməz pul axını və sərfəli sövdələşmələr mümkündür.